Hakikaten de son günlerde Rusya-Ukrayna savaşının intensifliği arttı. Demek olar ki Rusya arsenalında olan bütün silah vasitelerden, o strateji nüve silahıyla bağlı vasitelerden başka her şeyden istifade ediyor. Artık hatta gemi aleyhine olan Sesten 2 Sirkon raketlerinden istifade ediyor. Bastiyon raket sistemlerinden istifade ediyor. Demek Kinjal kimi Sesten 2 ilan edildikleri müasir raket sistemlerinden istifade olunur. Sovyetten kalma minlerle büyük aviabombalar var idi ki, onların hamısını müəyyən qədər modernləşdiriblər, nispətən dəqiqləşdiriblər, onlardan istifadə olunur. S-300 raketlerinin çok büyük arsenalı var Rusya'da. İndi onlardan məsələn Kharkov çok ciddi şəkildə vurulur, istifadə olunur. Bütün vasitələr səfərbər olunub və bu terrorla bu savaşın intensivliğinin artması arasında müəyyən bir əlaqə var. Bilirsiniz, bu terrordan da istifadə edərək Rusya rəhbərliyi çalışır ki, xalqa mesaj versin ki, bu savaş bizim için ölümdürüm mesajıdır. Bakın, aslında bu terrordan biraz evvel Putin başlamıştı bu işe. Son müsahibələrinin birinde deyirdi ki, Gərb üçün bu savaş öz taktiki vəziyyətini biraz da yaxşılaşdırmaq məsələsidir. Amma bizim üçün bu ölümdirim savaşıdır. Baxın, əziz həmvətənlər, biz demək olar ki, hər həftə bu barədə təhlillər aparırıq. Rusiyanın rəhbərliyi də yəqin ki, hər gün, hər saat təhlillər aparırlar. Rusiya-Ukrayna savaşı indiki trendlə davam eləsə, son ayların, son 2 ilin trendi ilə davam eləsə, nəticə etibarilə Rusiyanın məğlubiyyəti qaçılmaz görünür. Nəyə görə? Çünki yığcam ifadə eləmək istəyirəm. Ukrayna özünün hərbi sənaye kompleksini qurur. 7 dəfə bir ildə öz sənaye imkanını, hərbi sənaye imkanını, silah istehsalı imkanını artırır. Qərb daha ürəklə Ukraynaya kömək eləyir. Məsələn, siz təsəvvür edin, indi bu 60 milyard da ABŞ kongresindən çıxsa, ümid çox böyükdür ki, aprel ayının 9-undan sonra belə bir qərar çıxacaq. O zaman deməli, Ukraynaya hələ verilməmiş amma qərarı olan 127 milyard dollarlıq pul olacaq Avropa və ABŞ-dan. Üstünə də gəlin Yaponiyanın, Avstraliyanın, başqalarının vədlərini. Bəlkə də indi yeri gəlmişəm 167 milyardı avro idi. Onu da dollara çevirəndə 140-150 milyardlıq hələ bundan sonra Ukraynaya veriləcək pulun qərarı verilmiş olur. Üstəgəl Rusiyanın dondurulmuş pullarının ən azı faizlərinin Ukraynaya verilməsi söhbəti gedir və bütün bunların hamısı qüvvələr nisbətini Ukraynanın xeyrinə dəyişir. Rusiyanın imkanları tükənir. Rusiya Şimali Koreyadan ala bildiyini alıb demək olar ki. İrandan çox şey alıb, daha artığın alması üçün müəyyən risklər var. Çünki İran da hədələnir ki, əgər ballistik raketlər versə Rusiyaya, o zaman daha ağır sanksiyalara məruz qalacaq. Və Rusiyanın daxilində Sovetdən qalma ehtiyatlar tükənir, insan resursu tükənir, mövcud olan silahlar tükənir. Təsəvvür edin, son indi Kiyevə, başqa Ukrayna şəhərlərinə atdıqları raketlər yeni istehsal olunmuş raketlərdir. Artıq demək olar ki, köhnədən qalma ehtiyatlar hamısı xərclənib. Yəni bunu biz oturub təhlil elədiyimiz kimi Rusiya rəhbərliyi də görür. Və görür ki, ha uzaqbaşı bu cür davam eləsələr bir il dözərlər bəlkə. Bəlkə bir il, yarım dözərlər. Amma nəticə etibarilə nə iqtisadiyyatları, nə hərbi gücləri çatmır. Və Birləşmiş Qərbin dəstəklədiyi Ukrayna bu gedişlə qalib gələcək. Hələ qabaqda F-16'lar var, hələ Qara Dəniz donanmasının tamamilə sıradan çıxarılması var. Bu gedişlə Rusiyanın havadakı aviasiya üstünlüyü də aradan qalxacaq, hava hücumundan müdafiə sistemləri çox ağır zərbə almış olacaq, Rusiyanın daxilində hərbi sənaye kompleksi, neft ayırma zavodları dəhşətli zərbələr almış olacaq. Yəni bu tendensiya Rusiyanı zəiflədən və Ukraynanın hərbi gücünü artıran bir tendensiyadır. Beləliklə zaman heç də Rusiyanın xeyrinə işləmir. Bunu bizim gördüyümüz kimi Putin və ətrafı da görür. Ona görə də istəyirlər ki, müharibəni total müharibəyə çevirsinlər. Ölümdirim müharibəsinə çevirsinlər. Müharibənin konsepsiyasını dəyişmək istəyirlər. Bilirsiniz, indiyə qədər hətta heç bu müharibəyə müharibə demirlər ki, ad qoyublar, xüsusi hərbi əməliyyat.
evvelceden Putin'in konsepsiyası neydi Ukrayna savaşında? Bunu ben peşekar herifçilerin eliyle aparacağım. Çok büyük etkiler olmayacak. Rusya halkı hiç bunu öz hayatında hissedemeyecek. Tesadüfü değil ki, şimdi hansınız bakırsınızsa, izliyorsunuz Rusya televizyalarında bütün bu iki yıl ərzində konsertler, şovlar, hayat bütün evvelkinden de daha şen şekilde güya devam edilir, təsiratı yaradılır. İnsanlara təlbin olur ki, burada hiçbir şey yoktu, hamımız öz hayatımızı yaşayırıq, Rusya adi qaydada günlerini keçirilir, böyüyürük, sosial meseleler həllini tapır ve peşekar hərbçilerimiz de Ukraynada xüsusi hərbi əməliyyat həyata keçirdiler. Birinci konsepsiya bu idi. Yəni xalqa belə deyək, xüsusi məhrumiyyət yaşatmadan, onun yaşam düzənini pozmadan, ona ağır sosial məşəqqətlər yükləmədən və xalqın narazılığına səbəb olmadan peşəkarcasına hərbçilərin və yüksək dəqiqli silahların vasitəsilə Ukraynanı məğlub etmək, orada özünün oyuncaq rejimini qurmaq. Bu mümkün olmadı. Ondan sonra ikinci aralıq konsepsiya işe düşdü ki, yaxşı kəmərləri biraz sıxaq, bir dəfə yarım səfərbərlik, tam olmayan səfərbərlik həyata keçirdək, amma ondan sonra daha əlavə səfərbərlik olmasın, dövlət yenə də sosial öhdəliklərini yerinə yetirsin, pensiyalar, müavinətlər yenə də indeksasiya olunsun, xalq xəbər tutsa da müharibədən, amma həddindən artıq narazı qalmasın. Bu konsepsiyada yerimədi. İndi Rusiya rəhbərliyi üçüncü konsepsiyaya keçir. Total müharibə. Ölkənin bütün resurslarının ölümdirim savaşı üçün səfərbər olunmasına gedir. Ona görə də mən deyirəm ki, əsl böyük müharibə bundan sonra başlayır. Bəli, bundan sonra Rusiya-Ukrayna savaşı daha gərgin olacaq, daha iri miqyaslı olacaq, daha böyük qüvvələr səfərbər olunacaq hər iki tərəfdən, daha böyük savaş olacaq. Artıq təsəvvür edin, hər iki tərəfin orduları növbəti səfərbərlikdən sonra 1 milyonu keçəcək. Avropanın mərkəzində təsəvvür edin, 2-1 milyondan artıq ordu üz-üzə gəlir. Bütün ağla gələn, indiki zamanda mövcud olan adi silahlar, dediğim kimi o nüvə, strateji silahlar istisna olmaqla bütün silahlar istifadə olunur və olduqca qaynar, qəddar, amansız bir müharibə mərhələsi başlayır. Və Rusiya dövlət olaraq özünün bütün resurslarını buna istifadə edəcək və bu terrordan məhz bu məqsədlə istifadə edirlər ki, cəmiyyəti səfərbər eləsinlər. Millətçilik ovqatını Rusiyada gücləndirirlər. Ölümdirim məsələsinə çevirirlər bu savaşı. Bütün Rus xalqını çalışırlar ki, anti-qərb ovqatına kökləsinlər. Bütün dünya güya birləşib Rusiyanı parçalamaqdan ötürü. Unutdururlar xalqa ki, 2022-ci ilin fevral ayının 24-də Ukraynalılar rahatça yerlərində yatanda Rusiya ona hücum edir. Onu unutdururlar. Vaxtı ilə necə ermənilər bizə qarşı eləyirdilər? Gəlib torpaqlarımızı işğal eləmişdilər, amma tarixi saxtalaşdırırdılar. Belə çıxardırdılar ki, bilməyənlərin nəzərindəki güya biz az qala günahkarıq onların bizim torpaqları işğal eləməsində. Baxın, eyni yolla indi Rusiya çalışır ki, deməli təhrif eləsin, yanlış şəkildə aldadaraq insanlara təqdim eləsin ki, güya Rusiya üçün ölümdirim savaşı var, bütün qərb birləşib, Ukrayna bir maşadır və indi biz bütün səfərbərliyi həyata keçirməsək, Rusiya məğlub olar, məğlub olsa dağılar. Yəni güya söhbət Rusiyadakı avtoritar hakimiyyətin taleyindən yox, Rusiya dövlətçiliyinin taleyindən gedir. Əslində isə Rusiya dövlətçiliyindən heç kimin işi yoxdur. Günü sabah Rusiya ordularını Ukrayna ərazisindən çıxarsın və Ukraynanın təklif elədiyi sülh modelini qəbulləsin, yəni 91-ci il sərhədlərində Ukraynanı tanısın, müharibə bitəcək. Heç kim Rusiyanı parçalamaqla bağlı, gəlib Moskvanı işğal eləməklə bağlı planlar qurmur. Lap hətta kiminsə beynində belə bir plan varsa da, amma kollektiv qərb bunu nəzərdə tutmur. Ona görə də deməli Rusiya xalqının aldadılması, Rusiyanın bütün resurslarının hamısının bu savaşa cəlb edilməsi, bu xüsusi hərbi əməliyyatdan vətən müharibəsi modelinə keçidi həyata keçirmək, baxın, Rusiya rəhbərliyinin planı budur. Və ciddi bir uğur qazanmaq cəbhə xəttində. Deməli, Rusiya rəhbərliyi gördü ki, 2023-cü ildəki Ukrayna yayda əks hücum eləmişdi. 5-6 ay çəkdi bu əks hücum.
Ama çok az neticeler oldu. Bir 20'den artık kent tutabilmişler. Onda Rusya rehberliği gördü ki, hatta müasir silahlarla da ciddi şekilde eğer yeraltı kommunikasiyalar kurmuşsansa müdafiyede durmak asandır. Nəinki hücum eləmək. Deməli, indi Rusya istəyir ki, hansısa ciddi böyük bir uğur qazanıb sonra müdafiədə möhkəmcə otursun. Necə 2023-cü ilin yayında oturdular, Surabiçin xəttində, müdafiə xəttində. Ukrayna nə qədər briqadalarla hücuma gəldi, amma o hücumları dəf eləyə bildilər. Çox sayılı minalanmış ərazi, ən müxtəlif deməli, müdafiə xəttləri və s. Müdafiədə olunmaq daha asandır da. Necə ki, Ukraynada indi çox böyük ki, verməyib ki. Təsəvvür edin, oktyabr ayından 600 minlik ordu ilə Rusiya hücumdadır. Amma nə var? 30 min əhalisi olan keçmiş 30 min. İndi 1-2 min adam qalmışdı. Avdiyevkadan başqa ciddi bir uğurları yoxdur. Hə, bunlar da 5-6 kənd alıblar. Ukraynada ötən yay hücumunda 20-dən artıq kənd azad eləmişdi. Yəni, hücum əməliyyatları çətindir. Amma müdafiə nisbətən asandır. İndi Rusiya rəhbərliyi Xarkovu hədəfləyir. Mənim heç bir şübhəm yoxdur ki, əsas hədəf hal-hazırda Xarkovdur. Nəyə görə Kiyev yox, Odessa yox, Xarkov. Hətta mən düşünürəm ki, deməli Donetskin bir sıra şəhərləri qalıb, əslində əvvəlki hədəf o idi, Slavyansk deməli, və onun ətrafındakı konglomerat, orada bir neçə sənaye şəhəri var. Onlar da deyil, bu saat məncə əsas hədəf Xarkovdur. Ümid edirəm ki, Ukrayna rəhbərliyi də bunu bilir. Birincisi ona görə ki, Kiyev və Odessa'da bu mümkün deyil. Kiyevin çox yaxşı qorunduğunu Rusiya bilir. O cümlədən hava hücumundan Kiyevin müdafiəsi istənilən başqa Avropa ölkəsinin paytaxtının müdafiəsindən üstündür ki, aşağı deyil. Çox eşalonlu müdafiə xətti var Kiyevin üzərində. Təsadüfü deyil ki, bir neçə gün bundan qabaq 31 ən müasir raketlə hücum elədilər Kiyevə və 31-i də vuruldu. Deməli, Kiyev imkansızdır. Rusiya hələ ən güclü vaxtında Kiyevi işğal eləyə bilməyib. Odessa çox stratejidir və o Macronun təşəbbüsü də elə belə deyildir və Fransız ordusu lazım gəlsə məhz Odessa istiqamətindən yerləşəcək. Çünki Odessa da Qara Dənizin və Moldaviyanın taleyi deməkdir. Onu da qərb imkan verməyəcək. Amma Xarkovun şimal vilayətləri Rusiya sərhədində 26 kilometrdir. Daha doğrusu şimal hissəsi şəhərin, vilayətləri yox. Xarkov böyük şəhərdir, Ukraynanın ikinci böyük şəhəridir. Müharibədən əvvəl 1,5 milyon əhalisi vardı. İndi də məlumatlar 1 milyon göstərir. Mənə inanmaq çətindir bu şəraitdə orada 1 milyonun yaşaması ilə bağlı. Amma rəsmi statistikam indi də 1 milyon göstərir. Xarkov çox böyük, bir önəmli bir mərkəzdir. Həm rəsmən Ukraynanın ikinci şəhəridir, həm böyük elm sənaye mərkəzidir. 45 ali məktəb var Xarkovda, təsəvvür edin. Yəni, çox önəmli bir şəhərdir. Rusiya sərhəddinin 30-40 kilometrliyindədir və indi hal-hazırda savaşın getdiyi Belqorodun sərhəddindədir. Baxın, deməli, Rusiya görür ki, məhz Xarkov vilayətindən daha çox hücum olunur Belqoroda və Rusiya ərazilərinə. Deməli, indi burada Rusiyanın realistik məqsədi budur. Niyə realistik deyirəm? O dildə deyirlər ki, xüsusi əməliyyatın bütün məqsədlərinə yetişəcəyik güyə. Güyə nədir bu? Deməli, demilitarizasiya eləyəcəklər, ordunu Ukraynanı ləğv eləyəcəklər, denasifikasiya eləyəcəklər, yalan söhbət onları eləyə bilməzlər. Kiyevi tutmaq, rejim dəyişmək, artıq başa düşürlər, çox qeyri-mümkündür. Amma indi Xarkovu işğal eləyib, Rusiyanın sərhədlərindən maksimum savaşı uzaqlaşdırmaq. Heç olmasa Rusiyanın içinə savaş girməsin. Çünki Xarkovdan Belqorod vasitəsilə Rusiyanın içinə girir savaş. Və həm də Xarkov 1,5 milyonluq şəhərin işğalı, simvolik bir şəhərin işğalı Rusiya rəhbərliyinə əsas verər ki, o 100 minlərlə itkini birtəhər xalqa qəbul etdirsin. Bilirsiniz, indi yara istidir. Bu Rusiya əhalisinin danışmaq imkanı da yoxdur. Onların etiraz eləmək, nəyəsə fikir bildirmək imkanları yoxdur. Hərbi senzura var, hərbi diktaturadır faktiki. Amma bir müddətdən sonra onlar danışa biləcəklər. Baxın, rəsmən NATO 350 min nəfərdən artıq Rusiya ordusunun itkisinin olduğunu təsdiqləyir. Hələ bir ay bundan qabaq. Yəni 400 minə yaxın itkidən söhbət gedir. Hələ bu savaş nə vaxt qutaracaq? O vaxta qədər daha neçə 100 min nəfər insan itiriləcək? Bunun bir izahatı olmalıdır axı. Hansısa bir Avdiyevkaya görə, Bahmuta görə bunu izah eləmək mümkün olmayacaq axı Rus xalqına. Ona görə də indi böyük bir qələbə hədəfləyirlər və bu böyük qələbə Xarkovdur.
Rusya istəyir ki, Xarkovu işğal eləsin, sonra müdafiəyə çəkilsin. Və müdafiə döyüşlərində Ukraynanı və onun müttəfiqlərini yorsun və hansısa bir mərhələdəsə qərb Ukrayna savaşdan yorulub təqribən o Koreyanın bölünməsi kimi bir de facto, hətta sülh sazişi olmasa da, amma atəşkəs olsun, hərənin nəzarət elədiyi ərazi ona qalsın kimi bir ümidləri var. Əlbəttə ki, mən inanıram ki, bu mümkün olmayacaq. İlk növbədə Ukrayna bununla barışmayacaq. Ukrayna ordusu çox güclüdür, müasirləşir günü-gündən və qərbdən də Ukraynanın dəstəyi azalmayacaq. Xüsusilə də əgər son vaxtlara qədər Ukraynanın əsas ümidləri ABŞ-la bağlı idisə, son aylarda Avropa Birliyi təşəbbüsü estafeti ələ alıb, indi artıq Avropa Birliyi Ukraynanın ərazilərini işğal altında qoymağa razılaşmayacaq. Avropa Birliyinə namizəd olan bir ölkənin torpaqları Rusiyada qalmayacaq, amma Rusiyanın belə bir arzusu var.